Biri var idi, biri yox idi. Bir baba ilə nənə var idi. Bir gün baba bostanında turp əkir. Bir müddət keçəndən sonra turp yetişir. Acıq baba nə qədər əlləşirsə, turpu yerindən çıxarda bilmir. Bacarmadığını görəndə nənəmini töməyə çağırır. Nənə də yürüyürə gəlir babaya köməyə. Nənə babadan, baba turptan yapışır. Dartılar, dartılar çıxarda bilmirlər. Onda nənə çaresiz qalıb, nəvəni köməyə çağırır. Nəvə də qaçaqaça nənəsinin köməyinə gəlir. Nəvə nənədən, nənə babadan, baba da turptan yapışır. Dartılar, dartılar çıxarda bilmirlər. Yurulu bəldən düşəndən sonra nəvə alabaşı çağırır. Alabaş da tullana tutlana nəvənin küməyinə qaçır. Alabaş nəvədən, nəvə nənədən, nəvə babadan, baba da torpqdan yapışır. Dartılar, dartılar, dartılar. Heçcürə çıxarda bilmirlər. Torpu yerindən çıxarda bilmədiklərini görən alabaş pişik köməyə çağırır. Pişik demiy oldu, yemiy oldu ya, alabaşın kəməyinə gəlir. Pişik alabaşdan, alabaş nəvədən, nəvə-nənədən, nənə-babadan, baba da turpdan yapışır. Dartılar, dartılar, dartılar. Yenidə çıxardı bilmirlər. Onda pişik dostu siçanı çağırır. Hiçan pişikdən, pişik alabaşdan Alabaş nəvədən, nəvə-nənədən, nənə-babadan, baba da türkdan yapışır. Dartılar, dartılar, dartılar. Axır ki, çıxardılar.